Salam hörmətli kanal əzizlərimiz. Bu gün hələsa Masazır qəsəbənin mərkəzin üzərində iki mərtəbəli evimizdən sizi tanış edəcəyəm hörmətli kanal əzizlərimiz. Burda da mən sizə göstərdim ki, bax evin 4 dövrəmə suaxlanıb. Bütün kommunal xətləri tam qaydasında, qaz, su, işıq, mərkəzi kanalizasiya bunlar hamısı tam qaydasındadır. Mərkəzə olan məsafəsi maksimal dərəcədə <coughs> 100 metrədir temiz üst fasad rəngi. Abla daşla döşənmədə bax gördüyünüz kimi hasarlar dağla daşla döşənib, həyət də ağla daşla döşənib və burada ə, 4 metrə yaxın jaluz, elektrik jaluz darvazadır, yəni bu sistemdir. Burada sağ tərəfdə isə gördüyünüz kimi ağac görsün əkilmək üçün yer saxlanılıb. Bir də mən burdan sizə evimizin fasad görünüşünü bir daha göstədim. Bax belə bir gözəllikdədir. Həyətində rahatlıqla maşın daxil olur və daxil olmandan sonra da bura kin bax. Maşın daxil olur və orada yenə yəni də stolsuğu və oturmaq olar. Yaxınlığında məktəb, bağça, bunlar hamısı tam yaxınlığındadır. Ələqəvari tərkənin tam yaxınlığında yerləşir. Məsafəsi 100 metrədir. Bir daha xatırladım ki, evimiz 2 mərtəbələd ayatdir və 4 otaqdan ibarətdir. Sol tərəf ikinci mərtəbəyə qalxan pilləkəndi və birinci mərtəbəsində mətbəsi. Birinci növbə tanıdırdım və birinci mərtəbə, ikinci mərtəbədə hər mərtəbədə balkon hissəsi var. Onun adı mən təsvir edəcəm, növbət qazı əcəyimiz. Burası evimizin Qonaq otağıdır. Buradan da gördüyünüz kimi düz gölünə birbaşa panoramadır. Yəni ekoloji zəətdən havası çox təmizdir və onu da izah edim ki, hörmətli Qazqazllarımız evimiz mərtəbə arası manat betondur. Hörmətli Qazqazlarımız abolar da çox zəvrülüdür gördüyünüz kimi. Və burada elektrik xətti və Swiss e, TV və telefon xəttinə kimi çəkilib qoyulub burada hazır vəziyyətdədir. Qonaq otağı yetərincə genişdir. Belə gözəl evlər bütün e, əpsiz insanlar inşallah qisməti olsun. Bundan da gözəlləri qisməti olsun. Və bura isə mətbəxdir. Mətbəxin yəni, elə məni tanıdın. Bax belə bir gözəllikdə mətbəxdir. Mətbəx də yetərləncə genişdir. Yəni burada dost-dostluq qoyub oturmaq olar. Mətbəx yeri də burada e, kafe vurulub. Və burada e, mətbəxdən birbaşa çıxış balkona var. Onu da mən sizə tanıdım. Əlbəttə qanazlıyarımız. Burada da mətbəxdə də əlavə olaraq yenə yəni, də ə təbii elektrik xətti və telefon xətti çəkilib ki, rahatlıqla televizor qoyub izləyə bilərsiz. Bura isə balkonudur, birinci mərtəbənin balkonudur. Burada da pas xətti, elektrik xətti və ee kombi sistem burada tam hazır vəziyyətdədir. Bura isə mən sizə göstərirəm ki, bax görəsiniz biləsiz ki, düz yona panoramadır və ondan da səbayı torpağın hündür tərəfində evimiz inşa edilib. Burda həm kortuş binalarına yaxında, həm də ailə qəvəti yerlərinə yaxındır. Onda izahım verilsə, əldəən dəyərlərdə mən sizə evimizin qiymətini danışa bilərəm. Panazlər dəzərimiz. İndi isə mən siz ikinci mərtəbəsindən tanış edim. Və burda birinci mərtəbədə yerləşən salonu da tanış edim hörmətli qonaçlar əzərimiz. Gördüyünüz kimi salon zətərcə gözəl bir e, kafe ilə mətağla üzlənilib. Burda da e, oyuntazın yerdə, suçu kan yerdə, moykan yerdə hamısı burda tam hazır vəziyyətdədir. Burada isə peləkanın 6 kladovka kimi saxlanılıb. İstəyə görə burdan qapı da qoymoqla istəyə görə burada vaq belə açıldı saxlamaq olar. Pətəkanımız da bizim manat betondur. İndi isə ikinci mərtəbə ilə məsələ tanış edim hörmətli qonaq gözərimiz. Peləkanın üstü mərmərlə döşənmədir. İkinci mərtəbədə isə 3 yataq otağı da hürmət kanalını izləyəzləyimiz və əlavə olaraq da bir balkon hissəsi var. Onu da mən sizə təqdim edəcəm. Burda isə ikinci mərtəbədə yerləşən yataq otağından burda istəyə görə gizli şkaf də yaratmaq olar. Bu isə ümumi yataq otağının görünüşüdür. Yataq otağının görünüşü bir, bir az viobraznıdır. Yəni alıcılar elə alıcılar var ki, viobraznı yataq otağına daha çox üstünlük verirlər. 70 kvadrat görüşdənsə burdan mən bir daha sizə göstədim. Burada da tam yaşayış olan bir yerdə hörmətli tanıdığımız əzizlərimiz ikinci mərtəbədə yerləşən sanitari qovşaq ayrandırmasını tanıtdım. Burası ikinci mərtəbədə yerləşən yətdi otel olanlardan biridir. Buradan da duz gölünə birbaşa panoramadır. Ona görə deyirəm ki, hörmətli kanalizlərimiz, ekoloji cəhətdən, hava cəhtdən bura çox hündür yer və duz gölün havası tam burdadır. Mərtəbə arası bir də xatırladım ki, manat betondur. Qiymətinə gəldik desə hörmətli kanalizlərimiz, evin qiyməti 75.000 manata satışa çıxıb real alıcılara sözsüz ki, endirim olunacaq, yaxşı endirim olunacaq, hörmətli qonaçılar. Sənədləri tam mülkiyyət sənədi, kubsa çıxarışıdır. Birbaşa notarial bəndli alıq-satqıdır. Bura isə ikinci mərtəbədə olan balkondur. Bu balkonda da mən sizi tanış edib. Və gördüyünüz kimi bax burada bax belə, tuz yerinə birbaşa panoramadır. Orda stadionlar da, qurtuluş binalarıdır. Və burada xatırladım ki, 2 dənə yaxınlıqda məktəb var. Bir Qurturş binanın yaxınlığındakı məktəb və bir də e, bir saylı Ələqəvayit adına olan məktəb. Kanalımıza abunə olmağı video bəyənmə unutmayın. Yeni satışa çıxan evlərin ilk növbədə siz tanış ola bilərsiniz. Satışda isə ucuz və bahalı evlər mövcuddur. Kreditlə də, qapazla da evlər əldə edə bilərsiniz. Bu evimiz isə nağd sat, nağd qiymətə satılır. 75 min manata real alıcılara sözsüz ki endirim olunacaq. Ətraflı məlumat üçün zəng vura bilərsiniz.